السلام عليكم يا أهل بيت النبوة وموضع الرسالة ومختلف الملائكة ومهبت الوحي. الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. ربه نستعين إنه خير ناصر ومعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. صلى الله عليك يا أبا عبد الله وعلى المستشهدين بين يديك ورحمة الله وبركاته. اللهم صل على محمد وآل محمد وأجل فرجهم ولعن أعداءهم أجمعين. سلام عزيز دوستlar. O gün şəhəviyyə qüvvəsinin, keçən dəfəki söhbətlərimizdə şəhəviyyə qüvvəsinin ona aid olan günahları dedik, təqribən dedik. Sadəcə olaraq ən son günahlardan işarə elədik ki, artıq əski danışmaqlıqlar insanın dünyasına və axirətinə xeyri olmayan söhbətlər eləmək. Bunlar da günah və insanları günaha, müminə yaraşmaz. Mümin ya susar, ya da ki dünyasına və axirətinə faydalı olan bir şeylər danışar. Bazen görürsən ki, elə pis sözlər deyirlər ki, və onunla bir kəlmədir. Amma onunla nə boyda cinayətlər törədir. Ona görə mömin insana yaraşmaz, hər sözü ağzına alsın desin. Möminin qəlbi ümumiyyətlə sirlər dağardığı olmalıdır. O qədər bu sinədə sirlər yatmalıdır. Möminin qəlbində sirlərlə dolu olur gedir. Yanında ola bilər çox şeylər olsun. İnsanların eyblərini vurmamalıdır, üzə vurmalıdır. Çünki eyibləri üzə vurmaqla İşlər daha da çətinləşir. O adamın abrı getdikdən sonra artıq onun düzgün yola gəlməsi də çətinləşir və s. Və məxsusən burada bir günah da var idi. O da bu idi ki, fisq-ı fücur, pis söhbətlər, söyüşlə olan şeylər, bunlarla məsələn insan ağzını açsın və belə söhbətlərləsin, bu da haramdır. Şəhəviyyə qüvvəsinə aid olan günahlardandır. Bəziləri var, bəzi ölkələrdə var, hətta filmlərə belə sirayət edib, ağızlarını həb söhüşlə açırlar. Halbuki İslam, əziz İslam bizə icazə vermir. Buyurur ki, Əmir Əl-Muminin əleyhissalatu və səlam buyururdu səhabələrinə, İnni lə uhibbu ən təkunu səbbabin. Mən sevmərəm ki, mənim səhabələrim, mənim yaxınlarım özünü bizə müntəsəb eləyənlər bizimlə, yəni bizi sevənlər ağızlarını pis-pis şeylərlə açsınlar. Mömin bu şeylərdən uzaq olmalıdır. Söyüşlə açmaq və s. Demək olar ki, şəhəviyyə qüvvəsinə aid olan günahlara işarə elədik. İndi isə ən önəmli və bir az da mürəkkəb günahlara keçirik. Niyə görə mürəkkəbdir mənim əzizlərim? Heç bu barədə düşünmüşük. Məsələn, kitablarda çox yazılır. Günahlar deyəndə onlar çox ağıllara gəlir, onlar çox böyük günahlardır və elə günahlardır ki, insan onun belə kolay-kolay, necə deyərlər, onun müyəssər deyil. Amma nəyə görə onu çözmək, onu həll eləmək müyəssər olmur bu qədər? Çünki onun nədənini bilmirlər, hardan qaynaqlanır. Əgər bir xəstəliyin nədəni bilirsə, səbəbi bilinsə, onun müalicəsi də asan da olur. Var ki, məsələn, bu xəstəlik, deyəcəyim xəstəliklər, günahlar bəzən iki, bəzən də üç dənə qüvvəyə aid olur. Əqliyyə qüvvəsi, şəhəviyyə qüvvəsi, qəzəbiyyə qüvvəsi, ya da ki, qəzəbiyyə və şəhəviyyə aid olur. Biraz mürəkkəb prosesdir. Ona görə, mənim əzizlərim, bunu ayırd eləmək lazımdır ki, bu şey ki var, hansındandır? Məsələn, həsəd. Gələcəyiz, birinci günah budur, həsəd, Allah qorusun. Həsəd məsələsi insanın imanını elə tərzdə aparır ki, elə bir ki, məsələn, şəkəri suya tökəndə nə cür məsələn gedir? Ya da məsələn,
sirçə balı nə cür fasid eləyir, hədislərdə gəlib. Aynən öylə də imanı aradan aparır. Yavaş-yavaş əriyir, bir də görürsən ki, bir şey qalmayıb artıq. Belə bir pis bir günahdır. Amma niyə görə bununla mübarizə eləmək biraz çətin olur insanlara? Çünki onun səbəbini bilmirlər. Səbəbi bir neçədən şey ola bilər. 5 dənə şey ola bilər onun səbəbi və bu 5 dənə şeydən də bağlanın hansısa bir qüvvəyə. Onları biləndə inşallah da Allah biraz daha çabuk bunları, daha tez müalicə eləmək mümkündür. Həsəd nədir mənim əzizlərim? Odur ki, bir din arkadaşında, din mömində əlində olan bir neməti görmək istəməsin, onun əlindən getməsini istəsin. Burada bir nöqtə var, əgər iki nöqtə var daha doğrusu. Birinci budur ki, əgər istəsə ki, onun əlindən getməsin söz konusu deyil, sadəcə o da deyir ki, onda da olsun. Məsələn, görür ki, qonşusuna Allah da Allah bir nimət verir, deyəlim, hər hansı bir nimət, maddi ya mənəvi, hər şey ola bilər. Bir dəfə belədir ki, istəyir onun əlindən geçsin, bir dəfə belədir ki, istəmir əlindən geçsin, bir nuş canı olsun, istifadə eləsin, amma Allah da nə istəyir ki, Allah da Allah ona da bənzərini versin. Bu müstəhəbdir. Bunun adına qiftə deyirlər, münafisə deyirlər. Hətta bəzi ölkələrdə var buna deyirlər, ağ həsəd, qara həsəd deyilir. Çornaya zavis, belaya zavis, belə deyirlər. Yəni, qara həsəd, ağ həsəd. Elə bir ki, ağ həsəd olanlar cüya qiftədir. Şey. Amma həsəd elə həsəddir. Bizdə və ərəb dilində daha gözəl o göstərilir. Hər birinin öz adını qoyublar. Qiftə ya da türklərdə deyirlər, imrənmək deyirlər, belə də deyirlər. İmrənmək və başqa bir adı da var. O, yaxşı bir şeydir və müstəhəb bir şeydir və Allah da Allahın da xoşu gəlir ondan. Bu bir nöqtə idi mənim əzizlərim. İkinci nöqtə bu idi ki, əgər tutalım bir mömin o birisinin əlində olan bir şeyin zəvalını, aradan getməsini istəyirsə, elə o demək deyir ki, elə bu dəqiqə o həsədə düşər oldu. Burada bir çox bir incə bir nöqtə var. Amma bundan sui-istifadə eləmək olmaz mənim əzizlərim. Bu çox belə ehtiyatla. Bir dəfə elə olur ki, bir kəsin əlində elə bir nemət olur ki, o nemətdən istifadə eləyə bilmir və o neməti zay eləyir. Deyəlim ki, nə cür deyim, Allah da Allah birisinə bir nemət verib və o neməti israf eləyir, ya zülm eləyir ona, görürsən ki, elə bir şəkildə ki, indi özünüz fikirləşə bilərsiniz. Məsələn, insan da fikirləşir ki, bax, bu neyməti zay eləyir, israf eləyir, həm özünə pis eləyir, həm şey. Və elə yaxşıdır ki, bunun əlində olmasın bu məsələ. Məsələn, arzu eləyir ki, kaş ki, bunun neyməti olmasaydı ona və belə zülümlərə də düşər olmayıb, özünə başqa bir günahı da, zülümü də qazandırmayaydı. Çünki zülüm də sonra gələcək ki, daha böyük günahlardandır. Buna da deyiblər, hətta bunu qeyrət adı da verirlər, qeyrət-i dini. Qalsın bunu yerində mətrəh eləyəcəyik və bu barədə danışacaq. Amma şimdi burada onu demək istəyir ki, həsəd məsələsinin çox belə pis bir günah olmasından demək istəyirik. Tarix boyu çox böyük başqa günahlara da və çoxlu qətillərə səbəb olmuş bir günahdır. Allah qorusun. Əl-həsədu yəkulul imana, imana kəma təkulul xətəbu əl-xəşəb. Kəma təkulun naru əl-xətəb. Yəni, ya xəşəb, həsəd imanı elə yox eləyir ki, elə bir atəş nə cür yer, odunu məsələn yerdarır, öyləcə də onu yer. O yüzdən nə qədər gec deyil, bunun üzərinə düşmək lazımdır. Bu arada bir maraqlı bir fakt deyim, xarici ölkələrə olan səfərlərimdə görürdüm ki, orada, Avropada bunu bir xəstəlik kimi insanlar müraciət edirlər. Çox maraqlıdır. İslam bu qədər bunun üzərində təkid eləyir, bizlər heç ona fikir vermirik və bu xəstəliklə görürsən ki, Allah qoy, sizi tənzih edərim əlbəttə siz müminləri. Genel olaraq deyirəm, yəni ümumi olaraq deyirəm, bəzən görürsən ki, bu xəstəliklə ömrü boyu 50 il, 60 il, ömrün sonuna kimi bu xəstəliklə yaşayır birisi, amma və həyatı da özünə zor eləyir, həyatdan ləzzət almır. Əmir Əl-Mömin əleyhissalatu vəssalamdan var, hədislər var ki, deyir,
həsəd eləyən insan birinci növbədə özünə eləyir pislik və elə bir şey eləyir ki, bu tərəfdən məsələn əlinə bir şey gəlmir, amma özünün həyatını da qara eləyir. Belə bir şey. Bu barədə hədislər var çoxlu. Əlbəttə, bəli, onu deyirdim. Avropada gedirlər, müraciət edirlər psixoloqlara. Məsələn, hər birinin özünün psixoloqları var. Deyəlim, həkimləri var, ev həkimləri var, psixoloqları var, vəkilləri var, nəyi var. Orada müraciət edirlər ki, doktor, məndə belə bir xəstəlik var. Ya mənim uşağımda mən görmüşəm, belə bir xəstəlik var. Nədir? Məsələn, həsədi var. Nədir? Yalan danışır. Nədir? Məsələn, bunu istəyirəm, bu çözülsün bu məsələ. İndi onlar öz üslubları ilə nə cürdür, o məsələni həll eləməyə çalışırlar. Nə dərəcədə müvəffəq olurlar, qalsın. Amma bunu bir xəstəlik kimi qəbul edirlər ki, bu bir xəstəlikdir. Tamam mı? Məsələn, müsəlman toplumunda olan bu xəstəlik, müsəlman toplumunda olan yalan və s. inanın Avropada yoxdur, o ölkələrdə yoxdur. Əlbəttə, bunun da nədənləri var. Nədənləri bir kəlmədə onu demək olar ki, şeytan baxır görür ki, mən bunları onsuz da yoldan çıxartmışam, küfürlə yoldan çıxartmışam. Bunlar artıq müsəlman deyil və belə olsa axırları, məsələn, gedir cəhənnəmə. Day bir də neynir uğraşır ona, məşğul olsun ki, bunları belə bir xəstəliklərlə deyiləsin ki, sonradan ayılsınlar. Elə bir işlər görsünlər ki, Allahın rızayətini qazansınlar. Məsələn, bir insan əgər həsədini düzətmək uğrunda çalışsa, Allah da ona yardım etsə və Allah da Allah çox ehtimal var ki, onu bağışlayar, onu hidayət eləyər görürsən. Çünki var ki, insan bir dənə özünə bir dənə pis xüsusiyyətini həll eləsə, bu bir həqiqətdir mənim əzlərim, o zaman Allah təbarəkə və teala onun 10 dənə də xəstəliyini göstərir ona. Ki, bunlar da var. Belə-belə insan ola bilər, məsələn, yaxşı yerlə yesin. O yüzdən şeytan görürsən ki, onlara məsələn el eləyir ki, heç onlar görürsən çox bu şeylərlə, görürsən yalan danışmaqdır, ya məsələn bu həsəd və s. bu xəstəliklər ki, adətən müsəlman toplumunda çoxdur, ya qeybətdir. Görmürük, onlarda məsələn olmur. Nədənini də dedim siz əzizlərə. Buradan qaynaqlanır. Şimdi, əfəndimə söyləyim ki, baxmaq lazımdır. Bu həsədin nədənləri və səbəbləri nədir? 5 dənə şey ola bilər. Kibir ola bilər, hobb-i riyasət ola bilər, zülm ola bilər, sonra hərislik ola bilər, xəyanət ola bilər və nəfsin xəbasəti ola bilər və s. və ilaxır. Buna baxmaq lazımdır. Bundan hansısıdır? Ona uyğun olaraq onun, məsələn, o xəstəliyi müalicə eləmək lazımdır mənim əzizlərim. Tamam. Tarixdə çox maraqlı şeylər gəlib, tarix kitablarında da yazıblar. Onlardan birisini işarə eləmək istəyirəm. Yazıblar ki, bir zaman bir müsəlman ölkələrindən birində belə bir şey baş verdi. Birisi gəlir bazara, bir nökər ya bir qul alır və onunla yazıblar ki, öylə gözəl keçinir, aynən öz balası kimi. Heç ona qul kimi, gözü kimi baxmır, öz yediklərindən yedizdirir, öz geydiyindən geyindirir və ona bir balası kimi, oğlu kimi ona yetişir, öz balası kimi. Və qul da bunu görür və doğrudan da çox sevir ağasını. Bir gün ağası deyir ki, bəs sən, mən səninlə nə cür rəftar eləyirəm? Deyir, çox gözəl, aynı öz balan kimi rəftar eləsən, mən səndən çox razıyam. Deyir, sən bilirsən mi, mən niyə görə belə rəftar elədim? Ona görə ki, səndən bir dənə önəmli bir şey istəyəcəm zamanında. Onu səndən istəyirəm. Qul da deyir ki, sən məndən nə istəsən, mən eləyərəm. Çünki sən mənə ağalıq yox, sən mənə atalıq eləmsən və s. və ilaxır. Bir gün gəlir gecə vaxtı, bu sahibi bunu oyadır, deyir, gəl. Bu gün həmin vaxtdır ki, dediyinə əməl eləməlisən. Keçirlər deməli, qonşunun evinin üstünə, damına çıxırlar və orada bir iti bıçaq verir ona, deyir ki, bu bıçağı götürəcəksən, mənim başımı burada kəsəcəksən, bu qədər də pul verirəm sənə, çıxıb gedəcəksən, başqa ürəyim istəyən yerə. Qul təəccüb eləyir və bunun səbəbini soruşanda deyir ki,
yazıblar tarixə hadisədir və olan bir hadisədir. İndi nə zamansa olub, baş verib, Allah qorusun. Neyse, qul bunun səbəbini soruşanda sahibi deyir ki, bax, bu adam ki vardı, bu evin sahibi, qonşum, onunla biz rəqibik. Məndə hər nə varsa onda da var. O, məndən qat-qat irəliyə keçdi. Mən hər bir şeydə, elə nədə gedirdim qabağa, ondan da qabağda idi. Və mən artıq dözə bilmirəm. Həsəd ovunda öylə yanıb tökülürəm ki, mən bilmirəm neyini. Və artıq çarəni bunda gördüm ki, sən mənim başımı kəsəsən burada və səhər olacaqlar məni axtarmağa başladı da burada tapacaqlar. Və hamı da bilir ki, onunla biz rəqibik, düşmənik və ondan biləcəklər bu məsələni və onu tutacaq. Beləliklə, mən də öz arzuma yetişəcəm. Yəni, o məsələ həll olunacaq ki, artıq onun bədbəxtliyini görür. Var, məsələn, deyirlər ki, həsud insan, əl-həsudu la yəsud, hədislərdə var. Həsud insan, həsəd eləyən insan heç vaxt ağa olmaz. Əl-həsudu la yəsud. Və s. və ilaxır, onlar razıdırlar ki, başqalarının əlinə, özləri də batsın, amma başqalarının da batmasına əlində nimətlər geçsin və onun bədbəxtliyə düşməsinə razıdır. Öz bədbəxtliyinə yəni başa gəlsə belə, öz bədbəxtliyi hesabına başa gəlsə belə, yenə də razıdır ki, bu işi görsün. Və qul baxır, baxır özünə deyir ki, bu qədər, mən ömrümdə bu qədər axmaq bir insan görməmişəm və deyirsən ki, belə, elə bu cür, necə deyərlər, aşağılıq, sən ki, belə bir, məsələn, bir pis bir adamsansa, elə sən buna layiqsən deyir və onun başını kəsir və pulları da götürür, gedir başqa bir şəhərə. Səhər olur, açılır, onu axtarırlar, axı tapırlar, aynən o cür cəmaat tuturlar bunu, sonra vali atır zindana. Amma bu iş biraz belə müəmmalı bir hal alır. Bu anlama ki, deyirlər, əgər bu adam onu öldürsəydi, niyə öz evində bunu icra eləyərdi? Məsələn, ola bilərdi bunu başqa bir yerdə eləsin və s. Və elə bu cür qalır, o adam da zindanda. İş böyüyür, söz-söz gəlir çatır qulağına onun o şəhərdə, bu adamın qulağına çatır. Onun vicdanı rahat eləmir ki, bir günahsız bir insanı tutublar zindanda. Ona görə dözmür və gəlir, hər şeyi oranın hakiminə deyir və day nə olur o qalsın. Amma söhbət burada budur ki, görün mənim əzizlərim, tarix boyu bu həsəd xəstəliyi nə qədər böyük bir xəstəlikdir ki, gəlir insanı canı eləyir və başqa günahlara da yol açır. Allah Taala'dan istəyirəm ki, Allah Taala müsəlman toplumunu inşallah özəlliklə əhl-i beyt sevərləri belə bir pis xəstəlikdən nicat versin və bu arada inanın əhl-i beytə aşiq olan insanlarda belə bir xəstəlik olmaz. Həqiqi aşiqlər. İndi nə cür olur bu toplumda olur? Bu insanlar düşünməlidir. Dediyimiz kimi, onun müalicəsi odur ki, baxmaq lazımdır bu beş dənədən hansına bağlıdır bu həsəd, hobbi riyasətdən midir, yoxsa kibirdən midir, ya məsələn, nəsin xəbisliyindəndir mi və s. və ilaxir və ona uyğun olaraq onun müalicəsi olmalıdır. Bunun müalicə məsələsi nə zaman olacaq daha açıq şəkildə? Mən inşallah əgər Allah Taala ömür versə və xidmətinizdə olsa sizlərin dualarınızdan ikinci dövrə əgər bu söhbətlər olsa, orada artıq bunun müalicələrinə işarə edəcəyiz bu xəstəliklər, dediyimiz xəstəliklər. İndi isə istədiyimiz odur ki, sadəcə olaraq bədəndə olan o qüvvələri tanıyaq və o qüvvələrin ifrat və təfritinin sifətlərini tanıyaq və onlara aid olan günahları tanıyaq. Heç olmasa bunu bir adını bilək və hansı-hansına bağlıdır. Ondan sonra müalicəsi isə ikinci dövrədə Allahın izni ilə. Və ikinci xəstəlik ki, bu da bir neçə qüvvənin birləşməsindən əmələ gəlir, onun ifratından və təfritindən. O da budur ki, Allahın bəndələrini kiçik görmək, onları təhqir eləmək. Bunun ziddi nədir? Ziddi budur ki, onlara təzim eləmək, onlara böyük tutmaq, onlara ehtiram eləmək. Bu arada mənim əzizlərim, bir nöqtə qaldı həsəd mövzuna, onu da deyim. Baxın, onun müalicəsi ziddi nədir? Ziddi
nəsihətdir. Yəni, həsədin ziddi nəsihətdir. Bu nə deməkdir nəsihət? Nəsihət bizdə moizə, birinə vəsiyyət, nəsihət belə anlamda işlənir. Gerçi düzdür, amma nəsihət ərəb dilində nosx, nasih, inni nasihun ləkum Qur'an-ı Kerimdə də var. Yəni, bir kəsin xeyrini istəmək. Nəsihət xeyrxahlıq deməkdir. Tamam mı? Amma indi gəlib bizdə ancaq və ancaq o moizə və o məsələlərdə işlənir. Gerçi moizədə də xeyrxahlıq var. Niyə görə moizə eləyir? Onun xeyrini istəyir. Deyir, İmam Sadıq əleyhissalatu vəssalam buyurur ki, Əhəbbu ixvani iləyyə mən əhda iləyyə uyubi. Qardaşlarım arasında sevdiyim ən çox odur ki, mənə eyiblərimi hədiyə edir. Əlbəttə, İmam Sadıq əleyhissalam haşa, onlar məsumdurlar, onda olmaz. Amma demək istəyir ki, əgər birisi sənin eyiblərini sənə deyirsə, səni sevir və sənin ən yaxının olmalıdır o. Sənin eyibini deyir, istəmirsən də bu şey olsun. Elə bir buna bənzəyir ki, bəzi dostlar, məsələn, görür ki, elə bir insanın paltarında, papağında, əlbisəsində, arxasında, deyəlim, məsələn, bir eyib görür, bir ləkə görür, bulaşıq görür. Məsələn, heç umurlarında olmur, heç bir şey eləmirlər. Amma onlardan bəzisi onu təmizləməyə çalışır və ona deyir, deyir filan kəs, məsələn, üstündə belə bir şey var. Ya məsələn, üzündə filan, məsələn, şeyin yeri qalmış və s. və ilaxır. Nəyə görə onu deyir? İstədiyindən deyir onu. Deyir, ona pis böyünə, həqarət gözü ilə baxmasınlar. Eləcə də insanın əgər ruhunda, əgər bir xəstəlik və eyb varsa, onu əgər hansısa bir dostun sənə deyirsə, o sənin ən yaxşı sevdiyin dostlarından, arkadaşlarından və qardaşlarından olmalıdır. Halbuki, birinin eybini deyəndə çox narahat olur. Bu düzgün deyildir. Amma burada bir nöqtə var mənim əzlərim. Burada deyir ki, mənə hədiyyə eləyə. Hədiyyə eləyəndə gizlində olsa daha gözəldir. İnsanı, məsələn, insan arasında əgər yazıblar ki, əgər bir insanların arasında eybini desən, o zaman ona ihanət eləmiş olursan, artıq ondan səmimiyyət gözləmə belə bir insandan. Ona görə gizlində deyəcəksən ki, bax, mən səni sevirəm, bax, belə bir eyb var, bunu eləməsən daha yaxşıdır, məndən incimə, səni sevdiyimdən deyirəm. Yolu ilə da, deyir, oha var dağa qaldırar, oha var dağdan indirər. Beləcə insan eləyə bilər, bir-birlərinə desə, bu həm də əmr bi məruf, nəhiyəz münkərin də içinə girir ki, gələcəkdir o məsələyə, inşallah. Mənim əzizlərim, bəs həsəd barəsində dedik ki, onun müalicəsi xeyirxahlıqdır. İnsan özündə xeyirxahlıq, müsəlman, mömin qardaşlarına olan xeyirxahlıq onu, deməli, xüsusiyyətini özündə inkişaf elətdirməlidir. Amma o ki, var, gəldi ikinci günah ki, Allahın bəndələrini həqir bilmək, onlara, deməli, ihanətdə bulunmaq, bunun ziddi nədir? Dediyimiz kimi, onlara ehtiram eləmək. Bu da böyük günahlardandır, çox böyük günahlardandır. Allahın mömin bəndəsi, deyir bir gün qəlbini indirəndə, elə bir ki, Allahın ərşi titriyir. Allahın möminin ehtiramı, İmam Baqir əleyhissalatu vəssalamın buyruğuna əsasən deyirəm, ərz edirəm, buyurur ki, Kəbiyə baxır əzrət, buyurur ki, Kəbə, sənin çox böyük ehtiramın var, amma möminin ehtiramı səndən də çoxdur. Ona görə də bir insanın, məxsusən möminin, qəlbini qırmaq məsələsinə fikir vermək lazım ki, Allah qorusun ki, qəlbi qırılmasın. Çünki onun qəlbi qırılanda bir Allahın ərşi titriyir. Bu qədər mənim əzizlərim. Bu barədə olan olaylar və hadisələrə inşallah daha geniş surətdə işarə edərik. Bunun da söhbəti Seyyidina Muhammed alihi tayyibin zahirin və lə'nətullahi alə ədaihim əcma'in minəl ana ilə qiyami yevmin. السلام عليكم يا أهل بيت النبوة وموضع الرسالة ومختلف الملائكة ومهبة الوحي.